Göygöl şəhərində Vaz 2106 və Uaz markalı avtomobillər toqquşub. Taksi fəaliyyəti göstərən Vazın sürücüsü 1958-ci il təvəllüdlü Zakir Süleymanov və onun sərnişini 1983-cü il təvəllüdlü Rəqsanə Fəzliyeva xəsarət alıblar. Onlar xəstəxanaya aparılıblar. Faktla bağlı araşdırma aparılır. Tovuzda Hyundai, Kia və Mitsubishi markalı minik avtomobilləri toqquşub. Nəqliyyat vasitələrinə ziyan dəyib. Fakt araşdırılır.